Demokratiya yalnız kitablardan deyil, təcrübədən öyrənilir şüarı altında həyata keçirilən layihənin məqsədi Azərbaycan, Ermənistan və Gürcüstanda milli azlıqların mövcud olduğu ərazilərdə kənd yerlərində yaşayan müəllimlərin və şagirdlərin vətəndaş kimi maarifləndirilməsinə yönəlib. Layihə şagirdlərə demokratiyanın nə olduğunu simulyasiya oyunu vasitəsilə başa düşmək imkanı yaradır. Çalışmışıq ki, əsas yük düşsün Azərbaycan bölgələrinə. Bakıda cəmi 7 məktəbdə işləyirik. Ancaq Astara, Qusar, Şirvan, Göyçay Gö və Gəncə şəhərlərinin orta məktəblərində 10-ci sinif şagirdləri üçün 4 günlük simulyasiya oyunları keçiririk. Demokratiya ilə bağlı, vətəndaş maarifləndirilməsi ilə bağlı. Seminarın təlimçisi Rövşən Bağrov layihənin əhmiyyətindən danışaraq bildirib ki, təhsil və mülki fəalılıq bu proqramın əsas komponentidir. 3 gün ərzində Allah yanın elə icrasında yeni interaktiv metodlardan, simulyasiya oyunlarından istifadə edərək şagirdlərimizi gələcəkdə vətəndaş cəmiyyətində aktivliyinin artırılması, onların qarşısına çıxa biləcək hər hansı bir problemlərin çözülməsində ə çözülməsini həlli yollarını biz onlara aşılayırıq. Seminar 4 gün keçirilib. 3-cü gündə şagirdlərin qonağı jurnalistlər olub və onların suallarına cavab veriblər. Məlumat üçün bildirək ki, layihədə respublika üzrə 20 orta məktəb iştirak edir. Hər məktəbdən bir nəfər şagird seçilərək həmin məktəbin təmsilçisi olacaq. Və bizdə ümid eləyirik ki, bu layihə bizdə gələcəyə çox uğurla Davam edək. Qeyd edək ki, layihənin müddəti 3 ildir. Bu müddət ərzində şagirdlər xarici ölkələrdəki seminarlarda iştirak edəcəklər və onlara sertifikatlar veriləcək.